Haber bələdçisi YouTube kanalının hər birinizi salamlayıram. Zəhmət olmasa hər kəs videonu bəyənsin. Pensiyaya çıxacaq şəxslərə sevindirici xəbər, vətəndaşlarımız iki mənbədən pensiya alacaq. Dövlət Sosial Müdafiə Fondunun sədri Himalay Məmişov bugün keçirilən 2023-cü il üzrə hesabat tədbirində Azərbaycanda özəl pensiya fondunun yaradılması ilə bağlı işlərin yekunlaşdığını bildirib. O bildirib ki, sənədlər razılaşdırılması üçün bir ay ərzində dövlət qurumlarına göndəriləcək. Maraqlıdır, özəl pensiya fondu nə deməkdir? Bu fond hansı istiqamətlərdə işləyəcək? Məsələ ilə bağlı Lint. Azın sualını Milli Məclisin deputatı Vüqar Bayramov cavablandırıb. Onun sözlərinə görə özəl pensiya fondunun yaradılması uzun müddətdir müzakirə edilir. Özəl pensiya fondunun yaradılması üzrə uzun müddətdir müzakirələr gedir. Nəzərə alsaq ki, bu istiqamətdə qanunverici bazanın formalaşdırılması, fondların yaradılması ilə bağlı işlər görülürdü. Fondun yaradılmasında əsas məqsəd vətəndaşa həm dövlət, həm də özəl fondlar vasitəsilə ödəniş etmək imkanı verilməsidir. Nəticə itibarilə bu imkan verə bilər ki, vətəndaş dövlət tərəfindən verilən pensiyası ilə yanaşı özəl fonddan veriləcək yığımlara malik olsun. Bu da vətəndaşlarımızın iki mənbədən pensiya almağına gətirib çıxaracaq. Fondların yaradılması birmənalı şəkildə vətəndaşlar üçün alternativ yığım imkanı deməkdir. Eyni zamanda fondlar fəaliyyətə başladıqdan sonra pensiyaçıların pensiya məbləğinin artımları ilə müşahidə olunacaq.